spoonful çox dəbdədir. Mən də video hazırladım. Deməli 800 qram süd, 200 qram şəkər tozu, 2 yumurta sarısı, 2 yemək qaşığı qarğıdalı nişastası və 3 yemək qaşığı un. Qarışdırırıq. Vanil qoyuruq qazın üstünə. Vamxoddan qarışdırırıq. Krem hazırdır. Qoyuruq soyumağa. Sonra soyan kimi qatırıq 200 qram qaymaq. Çox yağlı lazım deyil. 25% bəsillər. 25. Sevdiyiniz kekslərdən bura belə qatdıq. Qızın bir dənə deməli keks alır və peçenya. İndi şokolad hazırlayırıq. 200 qram qaymaq, 2 plitka şokolad, balaca xoddan qoyuruq, qarışdırırıq. Kremi biskvitin üstünə belə tökürük. Üstünü düzəltirik. Üstünə də şokolad. Spoonful hazırdır. Burada ən əsas kremdir. Qızım deyir, çox rahatdır hazırlamaq. Deyir, mama sən mənə başa saldın kremi necə hazırlamaq. Ondan sonra rahat oldu. Yoxsa video baxanda tez hamısını tökürlər.